Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində 4 saylı məktəbin yaxınlığında belə bir 3 otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. 8 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 78 kvadratdan ibarətdir. Kupçalı mənzildir, tam təmirlidir. Binada lift var. Deməli, təqdimatı başlamışıq evimizin qonaq otağından, belə bir geniş, işıqlı qonaq otağımız var. Yeri laminatdır, divarlarına bahalı aboy vurulub. 3 otaqlıdır. Burada yerləşir mətbəximiz. Gördüyünüz yer hamısı isti döşəmə olunub. Mətbəxdən eyvana çıxış da qoyulub. 8 mərtəbəli liftli binanın 7-ci mərtəbəsində yerləşir. Tam təmirli mənzildir. Mənzilimizin giriş qapısı, dəhliz hissəsi. Burada solda yerləşir sanuzelimiz, aksesuarlar quraşdırılıb. Həqiqətən də çox gözəl zövqlə təmir olunub. Bura mənzilimizin ikinci otağı. Bura isə üçüncü otağımızdır. Qiymətinə gəlincə qiymət çox münasib qiymətdir. Starter qiyməti 119 min manatdır. Real müştəriyə endirim olunacaq. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın. Ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın.